Bu video ilə sizləri yeni açılacaq dərs qruplarım haqqında məlumatlandıracağam. Artıq dərslərimə aid bütün izah videoları və testlərin izahları xüsusi bir onlayn platforma üzərində yerləşdirilmişdir. Bu o deməkdir ki, siz istədiyiniz vaxt, istənilən yerdən həmin videolara daxil ola və mövzuları təkrar izləyə biləcəksiniz. Mənim dərslərimə qoşulmaq sizə bir kurs müddətində nə qazandıracaq? 200-dən çox mövzu izah videosu, DİM, Güvən, Time, ABC Akademiyanın test toplularında yer alan testlərin video izahları. Hər bölmənin sonunda müəllifi olduğum sınaqlar və o sınaqların video izahları. Dərslərimizin gedişatı isə hər zaman olduğu qaydada Zoom üzərindən həyata keçiriləcəkdir. Həftədə 2 dəfə, hər biri 1 saat 45 dəqiqə müddətində davam edən canlı şəkildə mənimlə birlikdə dərslər keçiriləcək. Beləliklə siz həm canlı dərslərdə mövzuları mənimlə birlikdə işləyəcək, həm də platformada yerləşdirilmiş video izahlar ilə birlikdə biliklərinizi möhkəmləndirmiş olacaqsınız. Və ən əsası, hər mövzu üzrə həm nəzəri biliklərinizi, həm də praktiki test işləmə bacarıqlarınızı inkişaf etdirmiş olacaqsınız.